Əziz dostlar, növbəti Ramazan gündəliyində görüşünüzdəyik. Biz bəzən düşünürük ki, hər bir nümunənin nə əhəmiyyəti ola bilər. Ancaq yaxşı nümunə qoymaq da, pis nümunə qoymaq da böyük əhəmiyyət kəsb edir. Həzrət Peyğəmbərin xitabı ilə onun bir hədisində Allah yaxşı yol açanın əlbəttə ki, yolunu açıq eləyər. Yaxşı yol açmaq, yeni bir sünnət açmaq kimi dəyərlidir deyilir. Əlbəttə ki, yaxşılıq etmək, yaxşılığa yönəlmək və düzgün nümunə qoymaq, insanlara düzgün münasibət göstərmək çox vacibdir. Qədim zamanlarda olmuş bir hadisəni bölüşmək istəyirəm sizdən. Səhrada bir tacir öz dəvəsi ilə yolla gedirdi. Bütün azüqəsi var idi, hər şeyi normal və qəlbində imanı Allaha doğru yönəlmiş, öz ticarətini bitirmiş, geri dönürdü. Bir an diqqətini bir insan çəkdi. Halsız, gücsüz şəkildə səhrada gəzən bir insan. Çox halsız idi. Hiss olunurdu ki, tək tənhadır, bir mini də yoxdur. Uzaqdan gəlib tacirə yaxınlaşıb, Allah xatirinə mənə bir qurtum su verin, kimsəsiz qalmışam deyir səhrada. Tacirin yazığı gəlir həmin insana və dərhal öz su qabını ona uzadır və həmin adam sudan içərək özünə gəlir. Ancaq gözlənilmədən su içib özünə gələn insan tacirə bir zərbə indirir, onu dəvəsindən yerə salır. Əvəzində isə dəvəsinə minib, tacirin var dövləti ilə oradan uzaqlaşmağa çalışır. Bu anda tacir hay-haray salaraq, Allah rızası üçün bir kəlmə sözüm var, qaçma, dayan deyir. Adam isə dayanmır, tacir isə bir kəlmə deyim, sonra get deyə yalvarır. Və həmin adam yolun yarısında dayanır və uzaqdan nə deyirsən de, səni dinləyirəm deyir. Tacir isə bir xahiş edir insana. Deyir, mənim malım da, mülküm də, dəvəm də, hamısını sənə halal edirəm. Bir xahişim var sadəcə olaraq. Məni soyduğunu, məni yarı yolda qoyduğunu, sənə su verən adamı tərk etdiyini heç yerdə danışma. Adam onun əvəzində, nə üçün danışmayayım deyə sual eləyir. Tacir isə, sən bunu harda danışsan, bu söz yayılar və bundan sonra heç kim səhrada susuz qalan insana su verməz, heç kim səhrada imdad diləyənə yaxınlaşmaz, heç kim səhrada ondan yardım istəyənə güvənməz, güvən itər, dəyər itər və insanlar səhrada susuz qalar deyə xahiş edir. Əziz dostlar, pis nümunə qoymamalıyıq. Ətrafa pis nümunə saçmamalıyıq. Bizim göstərdiyimiz pis nümunə onlarla insan üçün də nümunəyə çevrilə və eyni zamanda pis vərdişə və yanlış yola dönə bilər. Onun üçün çalışın ki, yaxşı nümunələr qoyun, yaxşı iz qoyun, hər hərəkətinizə diqqət edin. Oruç tutmuşuqsa sadəcə ağzımızla oruç tutmamalıyıq. Gözlərimiz, qulaqlarımız, əllərimiz oruç tutmalıdır. Onda həqiqi Ramazan bərəkətinə çatmış olarıq.